Salam, hər vaxtı xeyir. Gözəl Hüseyin TV, Pas TV və şəxsən özümə məxsus olan Maksudla Tetatet TV izləyiciləri. Artıq ayın 31-idir. Bir gündən sonra 2021-ci ilimizi qarşılayırıq. Bir də bizim Azərbaycan xalqına 2020 kimi kədərli qismət eləməsin. Koronavirusda nə qədər adamlar dünyasını dəyişdi. Allah qəni-qəni rəhmət eləsin. İkinci Qarabağ savaşlarında nə qədər cavan şəhid balalarımız, qardaşlarımız dünyasını dəyişdi. Ruhları şad olsun, onların yeri cənnətdir. Və nə qədər yaralı qazilərimiz oldu. Allah Taala şəfa versin. Və cəmi dünyadan keçənlərə bir daha Allah rəhmət eləsin. Mənim bugünkü çıxışım ola bilsin bir 10 dəqiqə oldu. O gün olsun 2021-ci ilimiz. Bütün Azərbaycan xalqının evində sevinç, uşaq səsi və ailələrinin başında olsunlar. Mən bunu arzulayıram. Niyə görə mən bu günlər bu çıxış elədim? Yəqin ki, bizim bu 2-ci Qarabağ döyüşlərində çox cavanlar getdi. Evlərində də yaşı, belə götürək də 6-7 yaş. Onlar hələ dərk eləmirlər. Allah Taala onların atasına qəni-qəni rəhmət eləsin ki, onlar elə bir zirvədədirlər ki, onlar həmişə yaşayırlar. Amma onların fikirləmiş olub ki, yolka, qabağdan yolka gəlirdi. 5 yaşında uşaq nə dərk edə bilər ki? Və yaxud 6-7 yaşında nə dərk edə bilər ki? Mən həmin balaların, həmin qardaşımın balalarının şəhid ailələrini, onların həyat yoldaşlarının, onların bacılarının, onların ata-analarının qabağında baş əyirəm. Və o balalara deyirəm ki, balaca balalara, inşallah, bu il keçdi, mənim əziz qardaşım balaları. Mən maksud sizə söz verirəm ki, Allah Taala mənə qismət eləsə, mən əgər söz vermişəmsə, həmişə bunu eləmişəm, məni tanıyan tanıyırdı. Bu 3000 şəhid ailəsinin hər birinin evinə mən yardım eləməsəm, bu, bax, bu, bugünkü 31-i, 12-ci ay, 2020-ci il. Hər o 3000-ə mən evimi satmalı da olsa, nəyimsə qalıb demirəm, acından ölürəm. Nəyimi də satmaq olsa satıb, mən o 3000 ailəyə gücüm çatanı yardım eləməsəm, mən şərəfsizəm. Üzümü tuturam buradan Azərbaycanın prezidenti İlham Əliyev və birinci vitse prezidenti Mehriban Əliyevəyə. Mən bundan sizə üçüncü kərəmdir müraciət edirəm. İlk dəfə dedim ki, icazə ver, girim Azərbaycana, mənim də evimdə, böyük oğlumun, Allah bütün balaların canını sağ eləsin. 9-10-a keçib, kiçik oğlum da 5-6-ya keçib. İcazə ver, əvvəl gedim ilk öncə. Mən atamdan, anamla nəfəs almışam. Atasını, anasını, axsaqqalına hörmət eləməyən, elinə, obasına, torpağına, bayrağına hörmət eləyə bilməz. Gedim, atamın, anamın qəbrini ziyarət eləyim, bircə gün vaxt istədim. Balalarımla bir 5-6 saat olun və gəlim özüm gedib hansı hüquq mühafizə orqanlara ora təslim olmasam mən kişi oğlu kişi deyiləm. Nə zülümləri soran verirsiz verin. İkinci oldu Qarabağ savaşlarında. Dedim İlham Əliyev. İcazı ver gəlim. Məni tutma gedən sərhəddən. Bəzi ədəcək, niyə gəlmirsən? Mən gələ bilərəm bu boyda Interpol, bu boyda saxta maddələrlə. O deyək, mənə düşən kimi götürəcəklər. Sırf efirdən deyilən ki, kim ki istəyir Azərbaycandan kənarda olan qeyri-qanuni cinayət qaldırılanlar, kim ki istəyir gəl Qarabağ döyüşünə gəlsin, mən icazı verirəm. Bunu da eləmədiniz. Əlbəttə eləmərsiniz. İşlərimizdə o qədər vətən xainləri var ki, o qədər anaları, nənələri, ermənilər var ki, elə biliriz biz də vətən xainləriyik. Üçüncünü elədim, bəyək səhv dedim, 3 dəfə eləmişdim. Üçüncünü elədim, bir 10 gün bundan qabaq ki, qələbə bayramı. Dedim İlham Əliyev, yaxşı pis şəhidlərimizin qanı sayəsində qurban olun olan balalarına. Onların valideynlərinin, olan həyat yoldaşlarının qabağında baş əyirəm, əllərindən öpürəm. Onlara xatir. Həbsdə olan bütün dustaqları, bütün deyəndə yəni qatı cinayətkarları yox, bu özünüz bilirsiniz də mən onu xırdalamıram.
Azad elə siyasi məhbusları da. Jestelyan oğlansan, bir daha bunu elə. Üçüncü onu müraciət elədim. Yenə səs çıxmadı. Mən belə görürəm ki, zaman gələcək, biz deyəcək ki, Heydər Əli, Allah sənə ilhama baxanda qəni-qəni rəhmət eləsin. Nujeli sən bu qədər də qəddarsan İlham Əliyev. Biz Azərbaycan xalqının oğluyuq, biz başqa millətin oğlu deyilik. Necə ola bilər? Sabahın 31-idir. Mən əminəm ki, sənin evində yolka var. Çünki bazı körpələrim var. Allah olanın canını sağ eləsin körpələr. Bəs biz qəribdə olanların başını Azərbaycandan baş götürüb saxta iddiamlarla iddiam açmışsa İlham Əliyev. Onların balaları baladır. Hə? Hər il iki dəfə, üç dəfə bir anadan olanda, bir ölüm günü, bir mən nə bilim nə günü, öz borcundur, gedib atıqı ziyarət edirsən. Bizim ölü ölü deyil. Bəlkə bizim ölü sizin ölüdən əskiydi. Bəlkə bizim balalar sizin balalardan aşağıdır. Pul da artıq ola bilərsiniz. İlham Əliyev, başqa şey də artıq ola bilmərsiniz. İndi sənə müraciətim, sonuncu kərəm müraciət edəm. Bundan sonra müraciət edəməyəcəm. Əgər mənim bu müraciətimi də qəbul eləməsən, məndən kəskin sizlə danışan olmayacaq. Bax, bunu deyirəm. Mənim burnumun ucu iki körpə balam üçün cəmi balalara qurban olunmam. Və atamla anamın qəbri üçün darıxmışam. Bir il, dörd ayda evsiz eşiksizəm. Bəlkə kimlərinsə indi deyəcək ki, Maksud İlham Əliyevə yalvarır. Mənim İlham Əliyevdə nə asılacağım, nə qorxum, nə də onun yanında olan bir ikisindən başqa bu şərəfsiz məmurları var. Nazirləri, deputatları, mən nə bilim, əltuları, bir-iki dənə yaxşı damızaq. Heç kimdən qorxum yoxdur. Necə indi deyirəmsə, şərəfsiz uşaqı, şərəfsiz, siz Azərbaycan xalqının bir ikisindən yaxşısından uzaq, var bir-iki dənə yaxşısı. Onlardan uzaq. Necə siz Azərbaycan xalqını çöktürüb qanlı içirsiniz, Necə siz nə şəhid ailələrinə, nə qazi ailələrinə, necə siz nə bu yaşlılarımıza hörmət qoyursa, Allah da Allah sizin ailəyə qoyu elə ona qismət eləsin. Biləsiniz bizim bu Azərbaycan xalqı nələr çəkir, nələr. İlham Əliyev, dördüncü kərəm, deyirəm, bundan sonra mən sizə müraciət eləsəm, mən şərəfsizəm. İcazə ver, üçcə gün mən gəlim. Atamla anamın qəbrini ziyarət eləyim. İki dənə körpə balamı burnumuzu göynüyüm. Onları görüm, gəlib təslim olmasam, mən kişi də öyləm. Bir adam çıxıb düşün ki, məmurlardan qarantam üç gün gəl. Sonra nə strok verirsən, ver. Heç vecimə də deyil. Mən bu türmədə yatan siyasi məhbuslardan mı və yaxud haqsız yerə ciblərindən az qalan tank çıxsın, tonla gerayin çıxsın, şərlənib. Onlardan artıq da öyləm, əski də öyləm. Nə zülüm verirsən, ver. Əgər doğruna da sənin qanında Azərbaycan qanı axırsa, sənin qeyrətində bir kişi qeyrəti varsa, elə bil, aramızda 5-6 yaş, qoy olsun, yox, 59 oldu sizdə. Aramızda 9 yaş fərq var. İcazə ver, üçüncü kərəm deyirəm. Üçcə gün gəlim, qəbirsanlığa deyim. Gəlin balalarımı görün. Öz ayağımla gəlməsəm, bu video görüntü yəqin ki tarixdir. Mən heç kişi oğlu kişi də öyləm. Bax, bunu deyirəm. Bu qədər də bizim Azərbaycan xalqa zülüm eləmək olmaz da. Qəribçilikdə o qədər oğlanlar var, başını götürüb qaçıblar. O qədər xanımlarımız var, başını götürüb qaçıblar. Atalarının, ölülərinin gedib ziyarət eləmək üçün burnunun ucu görünür. Siz elə bilirsiniz ki, sizin ölünüz öləndə gəlirlər kolonu ilə gül qoyurlara. Elə bilirsiniz ki, onlar gəlib gül qoyanlar, əyilib baş əyənlər rəhmət mi deyirlər? Dildə deyib, ürəyində nə deyirlər? Onu Allah taala bilir. Bax, biz qəribdə olan Azərbaycanlıları eləmişsiniz vətən xaini, eləmişsiniz düşmən. Bəlkə də bizlərdə vətənə olan sevgi, bizlərdə Azərbaycana olan qeyrət sənin məmurlarının, sənin deputatlarının bir ikisindən uzaq, heç birində yoxdur. Bax, bunu deyirəm. Və sonda bir daha mən verişi başlandım. Şimdi bu verişi sırf şəhid balalarımın, qardaşımın balalarının. Onlar üçün həsr edin. Əziz balalar,
Bəlkə də siz doğrudan da yol kanı gözləyirdiniz, amma buyur eləmirik. Ona görə eləmirik ki, papozun sayəsində biz 27 il erməninin əsarəti altında olan torpaqlarımızı geri götürdük. Və biz Azərbaycandan kənarda baş yuxarı gəzirik, ermənilər bizi görəndə başlarını əyirlər. Bax, əziz mənim qardaşımın balaları, oğlanları, qızları, bundan böyük bizə bayram yoxdur ki, atoz bunu bizə bəxş elədi. İnşallah ikinci kərəm deyirəm, mən Maqsud Əmvizi öldürməsələr, başına bir iş gəlməsə, mən girəcəm Azərbaycana. İlham Əliyevdə qeyrət varsa məni 3 gün bıraxacaq Azərbaycana. Soram neyin eləsin? Mən sizə söz verirəm. Sizin yeni il hədiyəvizi gələn il 3000 ailənin imkanım dairəsində mən eləməsəm, mənim kişiliyi də yerim yoxdur. Öpürəm hamınızı, Azərbaycan xalqı. 2021-ci iliviz ruzlu bərəkətdə olsun. Xatabalığınız ağlasız. Gecə öz xeyrə qalsın. Sağ olun.